virana kalmış Xocalını, bayquş uluyan Xocalını yerinə yersan elədilir bir gecənin içində. O fevral gecəsi şaxtalı bir gün, əsası qoyuldu ən böyük sülmün. Xocalı qırğını, Xocalı hüznü, vətən ağrısıdır bu matəm günü. Dünyada heç belə qırğın olarmış, insan insanı da parçalayarmış. Düşmən bu cür açdı iç üzünü, tanıtdı dünyaya olan özünü. Onların bayrağı o gün düzəlmiş, süngüyə keçirmiş körpələr imiş.